Belə bir paxlavanı heç yeməmək olar? Əlbəttə ki, yox. Əvvəlcə 2 stəkan şəkərin üzərinə 2 stəkan su əlavə edərək şərbəti hazırlamaq üçün qaynadırıq. Üzərində kiçik qabarcıqlar yarandıqda isə 1/4 limonun suyunu da əlavə edirik. Eyni zamanda içlik üçün qozu, üzərinə şəkər tozu və hili əlavə edib qarışdırırıq. Bu resepti ilə mütləq sizdə də paxlava çox gözəl alınacaq. Xəmirin hazırlanması üçün isə 1 stəkan ilıq südün üzərinə yarım çay qaşığı maya və 1 çay qaşığı şəkər tozu əlavə edirik. Mayanın aktivləşməsi üçün gözlədikdən sonra isə içərisinə daha əvvəl əritdiyimiz kərə yağını və 1 ədəd yumurta əlavə edirik. 1 ədəd yumurtanın isə ağını əlavə edib sarısını üzəri üçün saxlayırıq. Sonra isə hazırladığımız qarışımın içərisinə 1 cimdik duz əlavə edib vanil və unu hissə-hissə əlavə edirik. İstifadə edəcəyiniz unun miqdarı isə istifadə etdiyiniz unun markasından və içliyin keyfiyyətindən dəyişə bilər. Elə bu səbəbdən də unu az-az əlavə edin və ələ yapışmayan yumşaq bir xəmir alınmalıdır. Mən xəmiri bu üsulla hazırladıqda gözlətmə etmirəm və elə həmin dəqiqədə kəsmək üçün hazır edirəm. Xəmiri kəsdikdə 2 böyük və 6 kiçik hissəli kündələrə ayırıram. Böyük hissələrini alt və üst qatlar üçün istifadə edəcəm. Sonra isə undan az-az istifadə edərək soba listinin formasına uyğun olaraq kündələr yayırıq. Xəmiri listin içərisinə yerləşdirdikdən sonra istədikdə alt qatının kənarlarını daha səliqəli olması üçün kəsə bilərsiniz. Hər bir xəmirin üzərinə isə əritdiyimiz kərə yağını əlavə edib fırça ilə yayırıq və içlikdən əlavə edirik. Alt qatda istifadə etdiyiniz içliyin miqdarı biraz az olsa daha yaxşı olar. Növbəti hər bir qatı da bu şəkildə əlavə etdikdən sonra isə axırıncı olan, yəni 7-ci qatımızı əlavə edirik. Və bu qatın üzərinə heç bir içlik əlavə etmədən üst qatı əlavə edirik. Belə olduqda paxlavanın üzəri qabarmır. Sonda isə paxlavanı gördüyünüz formada və ya zövqünüzə uyğun hər hansı bir çeşiddə kəsirik. Paxlavanın daha doğru kəsilməsi üçün istifadə etdiyiniz sloba listinə uyğun başqa modellərdən də istifadə edə bilərsiniz. Əgər siz də bu resept ilə paxlava hazırlasanız, mütləq dadından doymayacağınız qədər dadlı olacağına əmin ola bilərsiniz. Hər zaman olduğu kimi videonun açıqlama hissəsində istifadə etdiyim ingredientlərin dəqiq ölçülərini sizin üçün qeyd edəcəm. Siz də kanala abunə olub dəstək olmağı mütləq yadınızdan çıxarmayın. Paxlavanı tam kəsdikdən sonra isə üzərinə zövqünüzə uyğun fındıq və yaxud digər ləpələrdən hər hansı birini əlavə edirik. Çalışın paxlavanın üzərinə fındığı yumurta vurmazdan əvvəl edin. Bu şəkildə olduqda həm üzü qabarmır, həm də daha rahat şəkildə yumurta çəkə bilirsiniz. Və sobada 10-15 dəqiqə bişirdikdən sonra isə yenidən çıxardıb xətlərinin üzərindən keçirik. Xətlərinin üzərindən keçdikdən sonra isə ara qatlarından qalan yağı da əlavə edərək yenidən tam qızarması üçün sobaya əlavə edirik. Tam hazır olan paxlavanın üzərinə isə otaq temperaturunda olan şərbəti əlavə edib nuş edirik.